Seslerinin dağıldığı ərəfədə 1991-ci ilin dekabrın 21-də Almatı bəyannaməsində 1975-ci ilin xəritəsinə uyğun olaraq sərhədlər təsbit edilib. Həmin sərhədə Azərbaycan və Ermənistan imza atıb. Məncə, hər bir erməni vətəndaşı bunu bilməlidir. Ermənistan hökuməti olaraq həmin qərarın icrasına başlamışıq. 2024-cü il mayın 24-dündən itibarən Ermənistanın şimal-şərqində Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları öz missiyalarını yerinə yetirir. Baş nazir dönə-dönə vurğulayıb ki, o, Ermənistan ərazilərini güzəştə getmir, sadəcə mübahisəli əraziləri geri qaytarır. Hər kəs bunu bilsin. Sərhədlərin delimitasiyası prosesi həllini tapmayana qədər Ermənistanda heç vaxt sabitlik olmayacaq. Bütöv Ermənistan arzulayırıqsa, reallıqla barışmalıyıq. Əks təqdirdə Ermənistanın və onun gələcək nəslinin mövcudluğu sual altında qalacaq. 44 günlük müharibədən elə də çox vaxt keçməyib və onun ağrıcılarını biz hələ də yaşayırıq. Nikol Paşinyan qeyd edib ki, bir sıra xarici ölkələr Ermənistanın legitimliyini tanımırlar. Elə bu nöqtəyə nəzərdən də beynəlxalq səviyyədə tanınmış sərhədlərin qarşılıqlı şəkildə delimitasiyası İrəvan üçün əhəmiyyətlidir. Onun xalqa müraciətindən belə aydın olub ki, rəsmi İrəvan bölgədə sülhə nail olmaq üçün yaranan fürsətin fərqindədir. Sonda baş nazir müxalifətin ünvanına sərt tənqidlər səsləndirib. Onları erməni xalqını çaşdırmaqda və daxili sabitliyi pozmaqda ittiham edib.